Gəncədə 3 ay öncə müşahidə olunan qeyri-sabit hava şəraitinin yaratdığı fəsaddlar bu günədək aradan qaldırılmayıb. Məsələ burasındadır ki, ötən ilin dekabr ayında müşahidə olunan güclü külək Gülistan qəsəbəsində 20 binanın dam örtüyünü qoparıb. Aylar keçsə də uçan dam örtüyü yenisi ilə əvəzlanmayıb. Nəticədə yağan yağış suları sözü gedən binada yaşayan sakinlərin evlərinə də olur. 23 dekabrdan vəziyyət bu gündədir. Külək külək olub, külək dam örtüyünü yarsını götürdü. İndi də bax bu, bu vəziyyətdədir. Hər yolaşağıında bu vəziyyəti, bu vəziyyəti biz çəkirik. Məlumat üçün bildirək ki, sözü gedən yaşaşma Sevindi təxminən 40-dan artıq sachin yaşayır. Adiata qurumların bircanə münasibəti fonunda bu insanlar çaresiz vəziyyətdə qalıb. Yerə gəlmişcə məsələ ilə bağlı Gəncə şəhər icra hakimiyyəti susqunluğunu qoruyur. İcra aparatından problemin münasibəti öyrənə bilmədik. Görünür, odur ki, rəsmilərin deməyə sözü qalmayıb. Elvin Qudratov, Nazirquliyev bu gün informasiya proqramı üçün.